Kənd Təsərrüfatı Nazirliyi Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzinin baş direktoru Ələddin Eyvazov Nazirliyin tabeliyində olan institut direktorları və əməkdaşları ilə görüşüb. Görüş zamanı baş direktor bildirib ki, hazırda kartof və tərəvəzin toxumunun 95% ithal hesabıyla ödənilir. Nəticədə isə ölkədən kifayət qədər valyuta xaricə axır. Mərkəzin baş direktoru digər problemlərə də toxunub. Yerlərdə fəaliyyət göstərən regional aqrar elm mərkəzlərinin fermerlərə, torpaq mülkiyyətçilərinə əl çatanlığını artıraq. Onlar hiss eləsin ki, rayon bölgədə belə bir qurum var və istənilən məsələnin istər bitki mühafizə sahəsində, istər tutaq ki, suvarma, innovasiyanın tətbiqi ilə bağlı bu quruma müraciət eləyə bilsin.